Mən bu şeirimi şair İzzət Cəlalın adıyla dünyadan köçən anasının əziz xatirəsinə həsr edirəm. Allah rəhmət eləsin. Bu gün kövrəlmişəm, onu istərəm. Bu gün kövrəlmişəm, onu istərəm. Könlümdən anamın laylası keçir. Bir onun qoynunda rahat olardım. Kaş sən mənim yanımda olaydın ana. Əlimdə imkanım olsaydı əgər, əlimdə imkanım olsaydı əgər, analı günlərə çıraq çəkərdim. Əlimdən nə gəlir, mən necə edim? Sən gedən yollara çiçək əkərdim. Ana, sən gedən yollara çiçək əkərdim.